Baxın, bıçağın sayı da 6 bıçaqlıdır. Ətləri də balaca doğramamışıq, böyük doğramışıq. Və indi bunu tökürük içərisinə dolana kimi. Sadəcə istifadə qaydasını düzgün edin. İnanın ki, doğraya bilmədiyi heç bir şey yoxdur. Hər şeyi çox rahatlıqla doğrayır. Qoyun zəhmət olmasa qapağını. Rezin düşdü. Və birinci sürətlə biraz xırdalayırıq. Baxın dostlar, istifadə qaydasını düzgün etmək lazımdır. Birinci sürətlə biraz xırdalayırıq və ikinci sürətlə 5 saniyə sıxıb əlimizi çəkirik. Baxın nəticəyə. İdeal məhsuldur. Məhsulun bir rəsmi zəmanəti var. İstədiyiniz hər bir şeyi çox rahatlıqla doğraya bilərsiniz. Biz demək olar ki, 1 kilodan artıq ət tökdük içərisinə. Hal-hazırda həm doğrayıcı, şüşə doğrayıcımız, həm tosterimiz ikisi birlikdə IT Shop mağazasında 35 manatdır. Birinin qiymətinə ikisini əldə edirsiniz. Bıçağın da sayı 6 bıçaqlıdır. Və dostlar, bu da nəticə. Doğraması da görürsünüz necə gözəl doğradı.